Mən özüm Binəqədidə olmuşam. Mən Binəqədinin filan yerində olmuşam, filan yerində olmuşam. O şey bizlə söhbət eləyir. Siz Azərbaycanlısınız, mən sizi tanıyıram, siz xüsustaynaqlısınız, formamızdan sizi tanıyıram. Şimdi bizden söhbət edir. Hə, bizə də onun söhbəti lazım deyil. Biz buna sual verdik ki, kənd boşdu, doludur. Bizə qayıtdı ki, boşdu. Amma kənddə düşmən var idi, doluydu. Bizə dedi ki, bizə şimdi yalan dedi. Onda Cəbrail Osman həmin videosu da var. Məhv elədi. Tulladıq bir kolun dibinə. Get. Və həmin günün, həmin andan bir o var, bir iki saat keçəndən sonra böylece tapşırıq gəldi ki, Şadurta girişdi. Bizim bir tabımız da var, üçüncü tab var. Bunlar solla girdi, biz sağla. Şimdi bölüşüb gedirik. Getdik, suyumuz yox, yeməyimiz yox. Yemək indi heç yeməyi heç belə istəmirdik də. Az idiq, amma istəmirdik. Amma su. Daha qalxırsa, ağzın quruyur, nəfəs ala bilmirsən. Meyvə yiyin, həm nəm salfet qan götür ağzıma qoy, solsun. Belə bir şeylərinə biz getdik, çatdıq həm hədəfə. Çatdıq və gördük ki, elə bir ki, balaca bir yerdir. Balaca deyəndə ki, PEVO sistemidir. Balaca-balaca vişqalar var ki, üç dənə. Bizlə də onun arası məsafəsi, bir onlar bir kilometr zat. Məsələn, uşaqlar yığışdı, bir qrup getdilər. Həmin yerə. Həmin yerə getdilər. Bunlar çatmağından gördü, atışma düşdü. Çünki biz burada hazırlaşırdıq, bunların arxasından məlumat verdilər ki, narahat olun. Bunlar gedirlər kimlə qarşılaşırlar orada. Elə bil ki, ora PEVO-nun idarə etmə məntəqəsi olubdur. İdarə etmə məntəqəsi, belə deyim, yüksəkliyi idi. Hadır tutma ayağının altındaydı. Həmin orada bir polkovniki rəhmətlik Əliyev Kərim vurmaq üçün də Vəliyev eylər vurub, bir kamaz, sanitarika, oaz, bunlar da məhv eləyib, bir də gördük gəlirlər, əllərində yemək də olacaq. Yemək deyəndə ki, yemək suyudur, nə bilim, belə şirniyyat, bir də ki, alınmaz adı vərdir, belə bir şeylər idi. Nəsə, şimdi gəldik, bölüşdük, şimdi əsas su, birinci su lazım, su içdik. Nəsə ki, arxada alaqa çıxdılar ki, bəs Hadrutun qəbirsanda var girişində, Hadrut qəbirsanda. Bəs toplanma məntəqəsi oradır, ora gəlirsiniz. Və gəldik ora, elə bir dağ aşağı düşürük. Biz dağ aşağı düşəndə taburdu bir kolonu açılıb gedirik. Mən ortada gedirəm, qabaqda dazor gedir. Belə, bu insanla gedirik. Biz getdik. Bir müddət gedəndən sonra qəbir sandıqla arasında belə bir dərə kimi yer var. Dikanlı yerlərdir. Məsələn, tabor dayan verdilər. Dedilər ki, düşmən məndilər. Məsələn, mənim deyəm ki, yürəyim durmurdu, mənim ki, qaçırdım qabağa. Dur verən kimi ara gəlsin, mən qabağa. Gəldim, ermənində bunlara deyirik ki, biz filan yerdənik, filan kəsiyik. Gəl yanıma da, bunlar da bizə deyirlər, siz gəlin. Məsələn, bizim bir snapersimiz vardı, indi xidmətdə də lazım. O dedi ki, bunlar belə beləyim, nənə? Bu vurdu, snaperlə vurdu. Vuran ki, mənim bir xidmətdə olan yoldaşım var, badim idi. Biz döyüşə eyni girib, eyni başlamışıq, eyni də yaralanıb çıxmışıq. Nəyəsə, hapşım. Bununla mən düşdük dərəncinə, rəllədik dərəncinə, dedik ki, edək görək bunlar hara getdilər. Gəldik ki, biri burasından yaralanıb, onu orada məhv elədik. Biraz qabağa gəldik, gördük, biri burada qalıb, bir ölür, onu da burada öldürdük. Dörd nəfər idilər. Rəb, onlarda belə bir şey vardı ki, onlarda 5-5, 6-6 mobil qruplar idi. Onlar yüksəklə dururdu, ancaq koordinatlar verirdi. Onlar 5-5, 6-6, 4-4, 3-3 mobil qruplarda onlar ancaq yüksəklərdə oturub bizi görəndə və yaxud bizim Azərbaycan əsgərini göründü, koordinat verib bu məqsədlə onlar 4-5 deyirlər. Və gəldik qəbirsanlığa, gecəni qəbirsanlıqda qaldıq və mənim bir hekayəm də var orada.
Ne bileyim ki, bizim Azərbaycan qəbridir. Baş taşı hazırdır. İndi mühafizələr ayrıldı, istirahat vaxtıdır. Bir dənə də külək var. Mən də qəbristanın baş taşının bir belə hündürlüyü var. Gəldim, əlimi baş taşına vurdum ki, yəni biz gəlmişik, narahat olma. Bəs yəni Azərbaycanlıyıq. İcazə ver, bugün böyründə biraz yatım. Yəni bu mən olanı deyirəm. Nəsə bunu belə dedim, uzandım. Uzandım, bir təxmini saat, gecə saat 1 zad olardı. Yatmırıq, prosto indi yuxuya getmişəm də yorulmamı. O gecə gördüm ki, vəziyyət o vəziyyətdə yuxudan məni, bilmirəm, boğulurlar, bilmirəm necə bir hissdi. Yəni çox özümə də bir qəribə gəldi. Böyrümdə də bir yoldaş var. Gördüm, ay nə olub, nə olub, belə qışqırdı, ayıldım. Ayıldım ki, suyun içindəyim. Tərləmişəm, suyun içindəyim. Durdum, oturdum baş daşın üstündə, dedim, bəs mən sənə arxalanıb burada zanmışdım, sən niyə belələdin? Bəs mən sənə 30 ildir sənə görmürəm, mən gəlmişəm sənə yanından yer istəməyə. Hoşum, səhər açıldı. Ayın 8 idi. 8 idi mi? 8 idi. 8 səhər səhər idi. Saat 9-10 arası idi. Gördük, 3 dənə Satko, 3 dənə Ural, 2 dənə sanitarqa gəlir. Biz onları öldürənə kimi, məhvələnə kimi bilmirdik onlar kimlərdir. Amma onlar xüsusənətlər idi, 0-22 erməni. Onların 3 dənə Uralını, 2 dənə sanitarqasını. Şərəfsizlər öz meyitlərini qabaqlarında siper eləmişlər. Yoldaş öldürdü, ölürdü, götürdü onu öz qabanına qoyur ki, özünə dəyməsin gününə. Harca olardı bir sayıları, bir 40-45 nəfər olardı. Sanitarkalı, Urallı. Bundan hamısı məhv elədik və ayın 9-u biz Füzuli istiqamətində getməyə başladıq. Füzuli istiqamətində getdik, Füzulin elə bil ki, rayonun düz mərkəzinə çıxdıq. Hadrutdan birbaşa Füzuliyə keçdik. Füzuliyə və Xocavənd, Füzulin kanesi Xocavəndin edildiyi var. Edildiyin qurugu deyiləm, həmin o yerdə. Məsələn, biz gəldik, artilleri divizyon vardı. Bizim Cəllabadın bir dəstəsindən həmin artilleri divizyonu düz onlar qabaqdaydı. Yardıq, keçdik. Gəldik müəyyən bir yüksəklikdə yer tutmuşuq, mövqeylənmişik. Şun bizə əmir gəldi ki, irəli. Biz orada bir yüksəklik var, 920 yüksəklik. Dağın başında bir dənə kilsə kimi yer var betonla. Həmin o dağın elə bil alt hissəsindən gedirik. Kolonda çıxıb gedirik. Bizim solumuzda ermənidir. Solumuzda elə ermənidir. Bizi bunlar gördülər. Gördülər, bizim tutdular qıratla, qırata. Qırat gəlir həmin o dediyim kilsə var dağın başında. Biz də həmin o dağın bu bir döşündəyik. Kilsəni vurdular. Sanitar kamizadımız vardı, düzdür vurmadılar ona. Dağın başına yaralar təxliyə gedirdi. Sonra vertolyot qaldırdılar üstümüzə. Vertolyot qalxanda rəhməti Cəmal dedi ki, bəs bu boyda gəldik, indi biz vertolyota mı təslim alacaq? Hamı dağın döşündə, o da bizdən qorxdu. Mən də PK idim, mən uzandım, ayaqlarımla elə bir vertolyotun kənarında atdım. Atdım ki, bunlar da çəkindilər. Çünki alçaq məsafədən polunu vurmaq olur. Prost indi maniyə verirlər, biraz həyəcan, biraz şeylər. Atdılar, gəldi dağın döşünə düşdü. Məsəl üçün, bizi çəkdilər arxaya. Çəkdilər arxaya. Şimdi indi Füzulinin elə bir çay var, köndələn çaydı. Həmin oradan keçdi, xarabalıqdır. Gəldik ora, dedilər ki, bəs postlar var burada. Postları müşahidə elədik, gördük sağımızda bir post var, solumuzda bir post. Şimdi yerləşdik, hər qruplar öz yerinə. Bizim Qazi Abbasovlarımız var, bizim Bozqırtla qəbili. Bu
Səncərdə elə bir bunu biz elə bir yerdəyik ki, dağın döş hissəsidir. Erməni görürük. Biz dağın üstə çıxanda biz erməni görürük. Sonuncular maykada işləyirlər. Arxa məlumat verir ki, bəs sağımız erməni. Oşum elə oldu ki, rəhmətlik Əliyev Kərimdir. Xidmətdə iki tane yoldaşımız var. Mənəm, Ayardı. Bir de daxili qoşunda bir nəfər var. Həmin Səncər boyu mövqeylənmişik. Ayarla Badisi qabaqda daxili qoşun hərbi qulluqçudur. Hidayətlə mən birəm, Kərimlə də bir xidmətdən yoldaşımız var, onda birdir. Məsələn, acıq yemək şeylərini özümüzə təsəlli veririk. Deyirik ki, bax, gedəcəyik, bunu yiyəcəyik, onu yiyəcəyik. Özümüzə təsəlli veririk, amma heç səhəmiz yoxdur, qəndimiz var. Adama bir dənə qənd paylamışıq. Sonra belə söhbət edirik. Ümumiyyətdə, elə bil ki, necə oldu? Birdən bizi gördülər də. Biz, çünki necə, bunlar tərəfdə idi. Bunlar tərəfə açılmışdıq. Bunlar bizi görən, biz də gördük bunları, biz görəndə gec idi. Bunlar atışa başladılar. Mən belə əlimi avtomata necə deyir, sunqamı qoymuşam bura, oturmuşam da avtomatda belə söhkəmişam sunqaya. İl əlimi belə avtomata atan düz avtomatın qundağında. Onda avtomat idi, pəkam yox idi onda. Avtomatın qundağına yaxşı əlimə dəymədi. Avtomat götürdük, ayarla şey, naxadi vurdular orada. Ayarın qolundan yollaşımız da var onda. Ürəyindən var, düz buradan. Buradan girdi, qolunun arxasından çıxdı. Yəni, Allah saxladı. Məsələn, bunlar, biz atışa başladığımız üçün bunlar, çünki bunların, necə deyim, o cürət yox idi. Bunlar atsınlar, qaçsın. Atırdılar, qaçırdılar. Bildilər ki, bunlar ölümdə, bunları öldürəcəyik biz. Çünki ona görə bizdən qorxurdular, qaçırdılar. Məsələn, bunlar qarşılar getdilər, məsələn, ayarı çıxartdıq. İlkin tibbi yardım göstərdim. Daxili qoşunun tavrı verişəm var, ona ilkin tibbi yardım göstərdim. Birinci mən özüm qorxdum ki, bunun yarası ağırdı, ayarda qoldan idi, əzələ yox idi. Bunda buradan girmişdi, çıxışda buradan idi. Mən birinci bu çıxışı görməmişdim. Mən onca dedim ki, yəqin güllə çərdə qalıb. Və sonra bu gördüm, qolu qaldı. Qolunu belə qaldıram. Gördüm, hə, buradan güllə çıxıbdı. Qolunu qaldıran kimi qan buradan fontan verir. Qolunu pükür, yaran ağzı yığılır. Məsələn, bunu sarıq qoyduq, bunların ikisində göndərdik arxət təxliyə qrupuna. Ayın 17-ci günü. Ayın 18-ci digər qoşunlardan gəldilər. Biz aldığımız yerləri bunlara təhvil verdik post-post. Bizi təxliyə çıxartdılar. Saat 18-ci səhər-səhər. Saat 9-10 olardı. Gəldik yenə təxliyə. Yenə həmşək kimi təxliyəmiz çox sürmədi, 5 saat mı, 6 saat mı. Oradan bizi yenə gətirdilər həminki yerə, halbuki təhvil verdiyimiz, çıxdığımız yerə. Dedilər ki, tapışırıq gəlib irəli. Bizim də həmin o yer Xocavəndə ərazisinə düşür. Edilliyin qurğu var orada, elə bir deyilən bir yer var. O istiqamətdə səhər saat 8-9-a işləmişdi belə. Komanda gəldi ki, bəs irəli. Biz başladıq irəliləməyə. Bəs mən dedim ki, rəis günüzdür. Belə dedi, narahat olma. 15-20 nəfər düşməndə, onda məhv edib çıxıb gəldi. Dedim, ancaq irəli. İrəlilədik müəyyən bir məsafəyə qədər. Saat 11-in yarısı, 11 olardı. Bizim belə bir səngər vardı, səngər də deyildi. Bunlar belə dərə kimi bilirdi. Uşum nəsə düşmən minamət atdı. Bizim tabur kalan açıldı ora, mühafizə üçün də. Hər kəs mövqeyləndi. Minamətin birini atdılar, gəldi elə bil. Mən də səngərdə oturmuşam, solumda Rəhmətli Camaldır, sağımda xidmət olan yoldaşlar var. Bir də Əliyev Kərimdir mənim bölümdə. Mən də ondan bir
5 saniye, 10 saniye qabaq yerimi dəyişdim. Nə məqsədini dəyişdim? Çünki gözümə vururdu. Orada belə bağlı kolluq vardı. Sunkam qaldı, oturduğum yerdə özüm keçdim kolluğun önə və arxasında göy kolluqdur. Belə başımın şeyləndə gün adam gözünə vururdu. Ümumiyyətlə birini atdılar müəlliminin. Məndən biraz aralı düşdü. Məni görmüşdülər. Çünki səncər belə idi. Mən elə biraz görünürdüm. Düz üçüncünü düz aldılar mənim düz olduğum yerə. Belə deyim də qucağıma düşdü. Şükür Allah heç olmadı. Bir ayağımdan yaralandım. Mən qaldırdı, çırptı yeri köyə. Qaldırdı, çırptı. Heç hiss eləmədim. İstədim birinci duram qaçam, gördüm yox. Ayağım şeyləm. Amma baxıram da ayağımda qan yoxdur. Ha, ona görə istədim duram qaçam. Yox gördüm yox, bu qısam tərpənmir. Ayağım belə uzatdım, gördüm yox, şu patinkan içi dolub qandan, şu çölə çıxır. Ha. Onda rəhməti Camal gəldi. Camal gəldi ki, bəs məni qorxutdu. Bəs dedim, nəsə oldu sə? Dedim, yox, rəis yaxşıyım, mən rəis deyirdim. Dedim, rəis yaxşıyım. Məsələn, mənə jüqüt qoydu, mənə sarıdı ayağımı. Bu momentə rəhmətli Kərimdə kontuziya düşdü, vanlıya. Rəhmətli Kərim düşmən tərəfə qaçır. Rəhmətli Cəbrailov Subhan bunu tutdu, yatırdı ki, vəsik etmə. Mesela bizlə bərabər rəhmətli Camal mənə aldı çiyninə, mənə müəyyən bir məsafədə apardı, yerləşdirdi orada. Rəhmətli Kərim də bizdən idi, mənlə idi. Mən yaralanmışdım, bir yoldaş var, o yaralanmışdı. Bir de Kərim kontuziya almışdı. Gəldi, oturduq, nəsə, mən də ayağım çox pis ağrıyır, həm də kontuziya almışam, özümü tam idarə edə bilmirəm. Bilmirəm, danışırlar, mənə giriş çatır. Nəsə, belə bir istir, qulaqlar eşitmir, ağız açıb, beyin tutulub da konkret, ancaq bir nöqtəyə baxırsan. Heç mən yaralanmam orada, mən özümə qəribə gəlir ki, mən necə oldu yaralandım. Ya, mən onu bilmirdim ki, yaralana bilərəm, mən o, çünki o hissi yox idi. Amma sözün birinə qoyub, birinə gedirəm, səhər-səhər həmin döyüşə girəndə rəhmətli elə bir qrupdur, gedir, tabu açılıb bir kanalda gedirik. Mən gedirəm bizim qrupun içində. Arxamda Kərim gəlir, rəhmətli. Arxada da xidmətdə olan yoldaş var. Mən də düşmənin bir dənə ədiyal götürmüşdüm. İndi həmin ədiyal rəhmətli Əliyev Kərim dillədir, kravat üstünə sərilə. Yadigarda onu. Onu mən götürmüşdüm. Elə bil ki, hava soyuq olanda, bir dəvərsən istirahat olanda üstümcə salırdıq, soyuq olmasın. Dedim, bəs Kərim, mən bunu tullayıram. Bəs mən, nəsə gözüm suşmayayım, mən yaralanacağım. Kərim də qalq ki, mən də şəhid olacaq. Mən dedim ki, Kərim, sən götür bunu. Üç gündə mən daşıyıram. Sənlə bir yerdə istirahat edirik də. İndi sən daşın, mən sənlə istirahat edeyim. Qalq ki, mən neysə, mən şəhid olacağım. Məsələn, arxada xidmətdə olan yoldaşımız götürdü. Həmin ədiyalda xidmətdən yoldaş gətirdi, verdi ki, bəs bu Kərimin yadigarıdır. Həmin onda mən gəldim, çarptılar biz arxaya. Bəs, nəsə, indi motivasiya tərkibli, düz deyib, xüsusənatlıq biz elə şeylər adi gəlir. Yəni, yaralıdır, yaralanmışam və yaxud qolum yox, qıçam yox, onun hamısı boş şeylər. Kərim də oturur mənim arxamda. Nə danışmır, nə dinmir, qışqırıram, ay Kərim, ay Kərim. Vururam, eşitmirsən məni. Belə bundan danışmaq istəyirəm, dönüşət qurmaq istəyirəm. Bir olar bir 15 dəqiqə, 20 dəqiqə çəkdi. Durdu, sunqacın çiynini astı. Yox, astagfirullah, sunqacın çiynindən çıxartmamışdı. Otmuşdu sunqada çiynində. Sunqacın qalxdı avtomatını götür, dedi, mən gedirəm. Dedim, hara gedirsən, dedi, tabor oradadır, mənə nə olub ki, mənə heç nə olmadı. Mən gedirəm, döyüşəm. Dedim, ay Kərim, sən özündə deyilsən. Gedirdi, 8-9 yazırdı. İnsan beyin yoxdur da, beyin, necə deyim sən, qulaqlar tutulur, beyin, heç nə hiss eləmirsən. Ancaq elə ağlava gələndə nə edirsən? Dedim, ay Kərim, getmə. Sözümə qulaq asma. Dedi, yox, tabor oradadır, mənim burada heç nə olmayıb, mən burada qala bilmərəm. Mənim üstümə də qışqırdı, dedi ki, sən yaralanmışsan, sən beləcə dedi, öl öldüyün yerdə. Onun da belə danışığı vardı. Dedi, sən qal burada, sən olsa yaralanmışsan. Mən gedirəm. Dedim, ged, amma ehtiyatda ol. Getdi və son gediş oldu. Getdi, məndən sonra bunlara irəlilədilər müəyyən bir məsafə. Mən demək olar ki, həmin döyüşün, necə deyim sən, başlanğıc hissəsində yaralanmışam. Tam döyüşün içə girməmişim.
biz ama arkadaydık, rabitemiz vardı, rabitenin eşidildi. Çünkü getdiler bunlar saat təxmin gecə 12'nin yarısı 11 olardı. Gördük kimsə qışqırır. Gördük kimsə qışqırır. Həmin video da var orada. Kimsə qışqırır ki, bəs kömək, kömək. Mən yaralı, mənim də yanımda bizim 44 günlük Vətən müharibəsinin iştirakçısı Məmmədov Kamil vardı. Müharibədən sonra şəhid oldu. O da yanımdaydı. Onun da məndən zarafatı vardı ki, erməni konservası yeməkdən nə vaid olmuşsan. Biz birbirimizdən belə zarafat edirdik. Dedim ki, Kamil, nə idi o, kimdi o? Dedi, bəs çağırırlar, kömək, kömək. Məsələn, bizdən 3 nəfər idi təxliyə qrupundan. Məsələn, 3 nəfər getdi. Nəfər getdilər, gələndə yaralı 35 nəfər girmişdik. 35 nəfərdən cəmi cümlətən 12 nəfər. Rəhmətli Vəliyev Elyar, İsmailov Cəmal, Əliyev Kərim, Qoliyev Şəhriyar, Abbas Bəyli Həmid, Qəmbərli Elton. Onlar hamısı orada şəhid oldular. Və çıxdılar arxaya. Gəldilər ki, gecə saat 1 idi. Ki, hamı yaralı. Təxliyə yox. Çünki gələ bilmir, yolu vururlar. Mən özüm 12-nin yarısından yaralanan, mən gecə saat 4-də mən gəlib çatmışam Füzuliyə, səhərə yaxın. Biz ayın 19-na kimi elə həmin döyüşdə biz 12 nəfər şəhid verdik. Biz həmin döyüşə kimi biz 3 nəfər şəhid vermişdik, 39 nəfər yaralı. Bizim taborun qarşısına çıxan tabor yox. İndi niyə bizim tabor əfsanəvi tabor deyil? Çünki orada əfsanələr var idi. Həqiqətən, yəni, necə biri deyilməksə, itki, yəni orada elə şeylər var idi ki, rəhmətli Cəmalla, biz Elyarın ad gününü orada keçirdik. Ayın 17-ci Elyarın ad günü idi. Dedi, inşallah, qayıdaq, videosu da var. Pis günlərimizi deyə, yaxşı günümüzdə danışıb, gülərik. Qismət olmadı, çevirdilər hamısı əfsaniyə. Hamısı mənim üçün qəhrəmandı. Hamısına bir-bir qəhrəman verməliydi. Çünki orada Vətən müharibəsi qəhrəmanı İsmailov Cəmal, Süphan, Vəliyev Elyar, mənim üçün ondan hamısı qəhrəmandı. Hamısı bir-bir. Əliyev Kərim öz-özünü düşmənə qumbar atıb, öz-özünü vurmaq nə deməkdir? Yəni, bu əsir düşməməkdən ötürü. Yəni, bizim belə iki doğullarımız, qeyrətli doğullarımız vardı. Hamısı mənim üçün bir qəhrəmandı. Mən çox fəxr eləyəm ki, mən onunla bir yerdə olmuşam, mən onunla döyüşmüşəm. Necə deyim, mən özümə belə təsəlli verirəm. Düz deyim, mənim üçün burada danışıram, valla çox pis təsir edir mənə. Hamısının gözümün qabağına gəlir bir-bir. Hamısından necə günlərimiz keçir, bizim pis günümüz, yaxşı günümüz, yəni hər bir şeyimiz bizim bir yerdə olubdur. Biz valla dədəmizi, anamızı, valideynlərimizi biz yadımıza salmırdıq. Gündə bir dəfə danışardıq, danışmazdıq. Çünki o qədər mehribançılıq, o qədər kollektivimiz vardı ki, vallahi deyirdilər ki, gəl də bir evə, bir altı bazar gəl, bir caiz al gəl, deyirdim, mən yuxarı gəl, mənim ailəm buradadır. Mən gedirdik məzuniyyətə, bizim ürəyimiz partlayırdı. Valla məzuniyyətin iki üçün qabaq qaçıb gəlirdik, gəlirdik ki, biz uşaqlarla görüşək. Elə bir mehribançılığımız, elə bir kollektivimiz olub. Allah hamısına rəhmət eləsin şəhidlərimizin. Məkanlar cənnət olsun. Allah ailələrinə səbir versin. Mən fəxr eləyəm ki, mən elə qardaşlarım olub. Bu gün də mən anlaşıq. Hər yeri deyirəm ki, mənim qardaşlarım hamısı şəhid olub. Qazi olub. Mən həqiqətən özümdən çox fəxr eləyəm və qurur duyuram ki, mən 24 yaşım var. Mən 24 yaşımda valla mən elə şeylər görmüşəm ki, onu izah eləyə bilmirəm, danışa bilmirəm. Çünki elə bir xatirələr var ki, əvvəl elədiyin uşaqlar indi o xatirəni eləmirsə, niyə prost təsadüf olur?
Təsadüfdə fikirləşirsən ki, mən bunu bununla eləmişdim. Mən bunu Kərimlə eləmişdim, mən bunu Camanla eləmişdim. Allah hamısına rəhmət eləsin.